Şəkinin Kiçik Dəhnə kəndində anadan olmuş Xasməmmədova Gülay Elşən qızı ölkələr arasında Serbiyada keçirilən 13 yaşlı güləşçilərdən ibarət olan çempionata vəsiqə qazanmış və ölkəmizi təmsil etmişdir. Lap uşaq yaşlarından idman üzrə güləş növünə həvəs göstərən Gülayın valideynləri onun bu arzusunu reallaşdırmağa nail olmuş və onu Bakı şəhərində yerləşən idman məktəbinə qəbul olması üçün Aslanov Elvin müəllimə müraciət etmişdirlər. Məktəbə qəbul olandan sonra məşqlərinə mükəmməl hazırlaşan Gülay Xasməmmədova ölkə daxili keçirilən yarışlarda layiqincə çıxışlar etmiş, gümüş və bürünc medallara layiq görülmüşdür. 8 apreldə Serbiyada keçirilən dünya üzrə güləş çempionatında 3-cü yerə layiq görülmüş və uğurla vətənə geri dönmüşdür. Bu uğurların ona bəxş edilməsində Aslanov Elvin müəllimin böyük əziyyəti və zəhməti sayəsində baş tutmuşdur. Gülay Xasməmmədova ona bu yolda dəstək olan Elvin müəllimə və atası Elşən Xasməmmədova öz təşəkkürünü və minnətdarlığını bildirmişdir. Qalibiyyətlə vətənə geri dönən Gülay onu sevənlərinin, yaxınlarının, əzizlərinin və əlbəttə ki mavi ekrandan izləyicilərinin iştirakı ilə hava limanında böyük coşqu ilə qarşılanmışdır. Nə deyək, gənc çempionumuz həyatda daima uğurların bol olsun. Dağlanmasın, bölünməsin bu torpaq. Gəl bacım, gəl qardaşım, bir olaq, yumruq olaq. Sinəsi dağlanmasın, bölünməsin bu torpaq. Yaşa, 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 yaşa mənim xalqım. Yaşa, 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 yaşa mənim xalqım. Yaşa, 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 yaşa mənim xalqım. Yaşa, yaşa, yaşa mənim xalqım. Ölsə ya da əyilməz, düşsə dara çətinə, bu vüqarlı xalqımın qurbanam qeyrətinə. Ölsə ya da əyilməz, düşsə dara çətinə, bu vüqarlı xalqımın qurbanam qeyrətinə. Türkün